Renatı görməyə göz olmayan Fatimə onunla bərabər yeni iştirakçıları Emil və Səbuhin də qara siyahıya salıb. Niyə? Sən nə edirsən? Necə olardı fərqləri? Nə anlamda? Xoşuma gəlmirlər. Xəsiyyətlərini bəyənmədim. Yavaş yavaş sən də görəcəksən. Hər təzə gələn səbəbi varım. Vapşa. Doğru anlamadım. Nə də bir etdin? Xoşuma gəlmir. Xatından dəyiblər yoxsa nə? Onlar xətmə neysə, boş şeydir. Bəs niyə bu qədər əminliklə danışırsan? Qorxma qalan olur. Renata başa düşsün. Tartışırsınız, söhbətləriniz üstə düşmür. O momentdə Renatın tərəfini saxlayan, heç nəyi bilməyən insanlar var, başlayırsan. Ha, onun üçün deyirəm axı. Sən sözü boşuna deməzsən. Və sən dedin. Orada oturub söhbət edirəm. Qarışmayın, nə eləməyin, belə falan da emir. Qayıtdım, sən bu xeyli emir bilmədim. Məsələn ki, qarışmasan. Mən qarışmam, prosto giyirəm, belə falan, nə bilmə. Deməmdim şey. Qalmaqallar cəhətdən kifayət qədər təcrübəli olan ağ birçək Nərmin Fatiməyə məsləhətlər verir. Nərmin, onları sülhə çağırırsan, amma Renatla danışdıqlarını gəlib Fatiməyə çatdırırsan. Yenə də onun olan yerdə əgər belə davranan söhbətləriniz mübahisə edib çıxacaqsa, eşsən, söhbətləriniz mübahisə edib çıxacaqsa, çalış məsafəli ol. Mən özüm bilirəm ona. Onun elədiyi hərəkəti üzünə vurdum. Şey oldu, sən ağzından bayaq dedim ki, əgər bir hərəkət edirsən, onu özə pis görürsənsə, o hərəkəti eləməməlisən. Eləyib danırsansə, sən... Ən azından mən elədiyim hərəkəti dalmıram, deyirəm ki, bunu belə eləmişəm. Sizin mübahisələrinizə, sizin ümumiyyətlə, münasibət deməzdir, münasibət yoxdur da, o elə bir termin yoxdur. Mən sənə danışdım, sən mənim tərəfimdə olarsan. Mən əlbəttə sənə tərəfimdə, mən bayaq rəndə deyim ki, mənə xoşum gəlmələ sənə gəzindən, deyək ki, o öldürə danışmağa. Mənə aydınlıq gətirdi, dedim ki, yenə də sən səsini danışdım, o məni elə bozardığının səbəbini dedi sənə. Hə, dedi. Nə dedi? Dedim, hər nə səbəb olursa olsun. Nə dedi? Səbəb bunu gətirdi ki, deyir, mən and içmişəm, andını bozmuş kimi çıxıb da elə bir şey. Bəli. Bunu Fatimən deyir, şey, qınlığın yanında deyib, ağırlı pis olmuşdur. Mən deyincə andımı qoruyum, saxlayım, onun o vəziyyətdə deyib, qoyum, əyxrim üstündən keçim. Onu üstad gətirdi. Başqa bir şey var. Başqa bir şey. Mən onu danışdım.